Группа представителей удинской общины Азербайджана посетила турецкий город Ван, где они побывали в древней албанской церкви на острове Ахтамар, расположенном на озере Ван. Представители христианской общины Азербайджана провели религиозный обряд в церкви и сказали, что по праву эта церковь принадлежит их предкам албанам, и попытки армян присвоить это древнее духовное наследие является недопустимым. Глава Удинско-христианской церкви Азербайджана Сиван Магари в своем интервью журналистам подчеркнул, что монастырь Ахтамар принадлежит их предкам и должен быть передан Удинской церкви. Все албанские церкви на Кавказе и на территории Восточной Анатолии в 1836 году были переданы Российской империей армянам, а потомков древних албанцев удин пытались полностью ассимилировать. Но благодаря Всевышнему и толерантности азербайджанского общества, нам удалось сохранить свою церковь, свою религию, свой язык и свою культуру. Сегодня мы беспрепятственно провели религиозный обряд в древнем албанском монастыре, и все мы счастливы, сказал Магари. Siz hamı bilirsiniz ki, Allah tək Allahdır. Biz xristianlığı Azərbaycanda yaşayan Qafqaz Albaniyası millətlərinin nümayəndələri yaşayırıq. Bir qardaş, bir bacı kimi. Biz də xristianlar, demək, adət ənənələrindən, həm İslam dini, həm Yahudi dini, bütün dinlər, demək, bu qanunda var, demək, bir oğlumla ki peygamberimiz Allah'tan ömer. Biz olan nesimiz. Onun üç oğlu. Han. Səfərdə Udin Xristian Alban İcmasının günündür. Qafqasiya üzrə nümayəndəliyinin rəhbərliyi burada təmsil olunur. Uzun illərdir bunlar cəhd edirlər ki, bu əraziyə gəlsinlər. Bu ərazilərin onlara məxsus olması, onların atababalarının bu ərazilərdə ruhlarının olmasına bir şahidlik etsinlər. Və bu gün çox gözəl bir gün oldu ki, onlar Allah Tealanın bizə bəxş etdiyi və Türkiyə Cumhuriyyətinin, Türkiyə dövlətinin yetkililərinin bizə yaratdığı şəraitə görə biz bu gözəl adada gözəl dualar etdik. Mən arzulayıram ki, bu dualarımız Allah tərəfindən qəbul olunsun, bizim işğalda olan torpağımız işğaldan azad olunsun, erməni düşmənlərinin, erməni vandalizminin ümumiyyətlə hərəkətlərinə son qoyulsun ki, bu cahanda, bu bölgədə, bu ərazilərdə insanlar qardaş kimi, dost kimi yaşasınlar. Heç bir millətin, heç bir başqa millətə qarşı torpaq iddiası, ev iddiası, kilsə iddiasında olmasınlar. Bu can cahana bir dəfə gəlibdir. Allahın bizə verdiyi bu canı biz şərəflə yaşamalıyıq. Və ki, o dünyada bizi yaradan böyük Allahın qarşısında da üzümüz qara olmasın. Düşünürəm ki, bizi eşidən insanlar da bunu dərk edəcəkdir. Hətta turist adı ilə buralara gəlmiş və erməni xalqının əsarətində olan diasporası öz papaqlarının qabağına qoyub düşünməlidirlər ki, harada bir xaç görürlərsə, onları öz torpaqları hesab edirlər. Bu xüsusiyyətdən onları əl çəkməlidirlər, bu düşüncədən əl çəkməlidirlər. Bu düşüncə onları tərk etməlidir və bu istiqamətdə də bizə dəstək duran, xüsus olaraq Azərbaycanda bizə dəstək olan Olympus şirkətinə, onun rəhbərliyinə də təşəkkür bildirəm, çox sağ olun. Bugün müqəddəs gündür. Biz ilk dəfə idi ki, bu bölgələrə gəlirik. Çoxdan ki, bizim arzumuzdur. Ona görə ki, 1836-cı ildə Çar Rusiya Azərbaycanda olan bütün kilisələrini, Alban kilisələrini, məbədlərini, məcid manastırlarını, hamısını Erməni Qriqayan kilisəsinin tabiçiliyinə verib. Biz də etiraz edib, bu kiliselerin, manastırların, kapılarının bağlayıp evlerine bir dua etmişik. Yalnız müstəqilliyi nail olundan sonra 2006-cı ildə
biz Udilər demək öz regionda Məkkəbələ rayonunun Mir qəsəbəsində kilisəni bərpa elədik. O gündən Allahın evin qapı demək bizim kəndin həm də ətrafda yaşayan cəmaatın demək ehtiyacına verildi. Onlar gəlib dua edirlər, mum yandırırlar və bizə yaradan Allahımıza İsa Məsihə şükürlər və alqış edirlər. Xristianlıq Azərbaycana, demək qədim Qafqaz Almaniyasına birinci əsrdə gəlir. O da demək havarilər tərəfindən, havarilərin köməyi ilə gəlir. Xristianlığın demək Allahın kəlamı yayılıb birinci əsrin 50-ci illərində bu müqəddəs erişə olub və İsa Məsihin 12 şagirdlərinin biri olan Bartolomey. Bu gün də Allahın kəlamını, duanı biz bu kilisədə, demək qədim kilisədə biz oxuduq. Allahımıza İsa Məsihə şükür elədik. Bəli, bu Qafqaz Albaniyalı kilisə demək apostol, avtokefal kilisə oldu Qafqazda. Bəli, dediyim ki, 1836-cı ildə Çar Rusiyası öz qərarından verib erməni qırıqına kilisəsini. Bizə qalmışıq Allahsız belə bir köpüt çıxmasın. Ona görə ki, kilisələrin qapıları hamısı qıfılı olur. Özümüz qıfılamışıq ki, biz ermənilə tabi olmuruq. Olan adət ənənələrini biz tabi olmayacaq. Ona görə ki, biz birinci əsrdə xristianlığı qəbulləmişik. İsa Məsihin bu kəlamını biz 2000 qoruyub saxlamışıq. Bugün də özünüz gördünüz burada. Biz gəlib dua elədik, mum yandırdı. Allahımıza şükür elədik. Bunun gibi biz öz Allah'ın bize verdiği eve geldik. Bugün biz burada Azerbaycan'dan misafirlerimizle hem Beynəlxalq Diaspor Merkezi'nin genel başkanı hem Azerbaycan'da yaşayan Udin, Alman, Hristiyan cemaatin lider yardımcısı Rafiq Bey'le ve yönetim kurulu arkadaşımız Sevan Bey'le geldik. Burada bu organizede Asimler ve Türkiye birlikte yaptık. BDM ile beraber, Diyaspora ile. Buraya gelmemizin sebebi 1836 yılından beri bu tarafa Alman halkını ve Udinlerin burada bulunan kiliselerini, Ermeniler bu kilise bizimdir diye asimilasyon yapmışlar. İşte bugün burada bu lider yardımcımız, bu Alman cemaatinin lideri burada. Ve kendisi bizzat diyor. Ve binanın yapılışı da belli. Şu giriş kapısı Alman kilisesi burada. Bu Nahçıvan'da, Türkiye'de, Van bölgesi, bu Doğu Anadolu bölgesindeki kiliseler nerede has görünse Ermeni cemaati burası bizim kiliseler diyor. Bu kiliseler Alman kilisesi ve aynı zamanda Kıpçak Türkler, Hristiyan Türklere ait kiliseler. Onun için kiliselerimize sahip çıkmak adına ve asimilasyona uğramış Alman halkını, Udin halkını buraya getirip burada bir yeni uyanış yapılmalı. Kendi kiliselerine sahip çıkmalarını istiyoruz. Ve bütün halka açık olan, bütün Hristiyan alemine açık olan kiliseyi bir ırk olarak kendi tabu altına almasına karşıyız. Onun için Alman cemaat liderini, Hristiyan cemaat liderini buraya davet ettik. Sağ olsun bizi kırmadı, buraya geldi. Ve kendisi de açıkladı. Buranın Ermeni kilisesi değil, burası Alman Udinlere ait ve aynı zamanda Kıpçak Türklerinin kullandığı kilise. Ve dediğimiz gibi 1836 yılında Ermeni kiliseleri tarafından yapılan asimilasyon hala devam etmektedir. İnşallah bu yeni uyanışla bundan sonraki bu asimilasyon olayını kıracağız. Ve liderimiz geldi burada, cemaat liderimiz geldi burada konuşmasını yaptı. Kendisi sahip çıktı ve kendine ait olduğunu bildirdi. Arapça yazılıp orada İlabat Hanım'ın adını. Şey, Oğuz Hanım.